Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sosial şəbəkə səhifələrində Quliyev Elşad Elbrus oğluna əlillik təyin edilməməsi ilə bağlı narazılığı barədə yayılan videoya münasibət bildirib. Nazirlikdən verilən məlumatda bildirilir ki, vətəndaşın səsləndirdiyi ittihamlar əsassızdır. Çünki ötən illərdə Quliyev Elşad Elbrus oğluna hərbi səbəblərlə əlaqədar əlillik təyin olunsa da, əyani müayinə zamanı onun sağlamlıq durumunun əlillik təyinatına əsas yaratmadığı müəyyən edilib. Həkim ekspertlərin, adiyyatı qurumların, vətəndaş cəmiyyəti nümayəndələrinin iştirakı ilə aparılan müayinədə yerli tibb müəssisəsi tərəfindən Quliyevlə bağlı təqdim edilmiş göndərişdəki diaqnoz təsdiqini tapmayıb. Müayinədə iştirak edən QHT nümayəndələri bu şəxsin sağlamlığında əlillik əlamətləri olmadığını təsdiqləyiblər. Bu səbəbdən həmin şəxsə əvvəlki dövrdə aparılmış əlillik təyinatının əsassız olduğu müəyyən edilib və əlillik müddəti uzadılmayıb, deyə nazirlikdən bildirilib.